Özgəsinə mina bastıran özü düşər minaya. Atalar sözünü bir qədər dəyişsək də məna dəyişmir. Çünki bu misal özünü Ermənistanda doğruldub. Belə ki, Zəngəzurda Mehri yaxınlığında mina partlayıb. Ermənistan mətbuatının yazdığına görə hadisə Qarabağ müharibəsində ölən hərbiçilərin cəsədlərinin axtarış zamanı baş verib. Partlayış nəticəsində Ermənistan Fövqəladə Hallar Nazirliyinin kapitanı Artyom Şahnazaryan və baş yanğın söndürən gizir Aram Navasardyan yaralanıb. Hərbiçilərə Mehri Tibb Mərkəzində ilkin yardım göstərilib və daha sonra onlar qafan aparılıb. Beləliklə, istər Azərbaycanın vaxtı ilə işğal olunan ərazilərində, istərsə də Ermənistanın sərhədləri çərçivəsində müşahidə olunan odur ki, erməni hərbiçiləri nizamsız və təsadüfi yerlərə mina bastırmaqla məşğul olublar. Qeyd etmək lazımdır ki, Qarabağda yerləşdirilən Rus sülh məramları gündəlik olaraq əraziləri onlarla minadan təmizləmə işləri ilə məşğul olurlar. Bugünə qədər bu missiyanı yerinə yetirən 10-a yaxın Rus sülh məramlısı mina partlayışının qurbanı olub. Günay Namazova, Baku TV.